Sakinlər şikayətçidir. Penitensiar xidmətin rəisi dənizi işğal edib yolu da bağlayıb. Görəsən, bəzi məmurlar ölkə başçısının tövsiyələrini imzaladığı rəsmi sənədləri qulaq ardına vurmaq cəsarətini hardan alırlar? Vətəndaşlarının bildirdiyinə görə, dənizin içinə qədər girə mühtəşəm qəsrin Ədliyyə Nazirinin mavini, Penitensiar xidmətin rəisi Ədliyyə General Leytinantı Ceyhun Həsənova məxsus olduğu iddia edilir. Qəsr Pirşağıda 173 nömrəli marşrut avtobusunun sonuncu dayanacağında Delfin restoranının yaxınlığında yerləşir və burada yaşayan sakinlərin kabusuna çevrilib. Piyaza müraciət edən bir qrup sakin bildirir ki, Ceyhun Həsənov bu ərazidə dənizə girməyi qadağan etdiyi kimi sahilə düşən yola şlaqbaum qoyaraq evinin yaxınlığındakı çimərliyə girişi də bağlayıb. İcra hakimiyyəti və bələdiyyə orqanları isə sakinlərin şikayətlərini sadəcə qulaq ardına vururlar. Maraq oluran məsələlərdən biri də odur ki, onlarla metr dənizə girən hasarlamanı səlahiyyətli qurumlar görmürlər ya da görməməzlikdən gəlirlər. Bəs görəsən, dəniz sahəsini işğal edən Ceyhun Həsənov bu işğalını necə sənədləşdirib? Yəni, dəniz sahəsinin ona aid olması ilə bağlı əlində sənəd varmı? Bu suala təbii ki, Sabunçu rayon icra hakimiyyəti və İqtisadiyyat Nazirliyi yanında daşınmaz əmlakın dövlət reyestri xidməti açıqlıq gətirməlidir. Sakinlər deyir ki, Ceyhun Həsənov özü üçün bu möhtəşəm qəsri inşa etdikdən sonra yaxın qohumu üçün də ərazidə yer alıb və ona da dəbdəbəli malikanə inşa etdirib. Qeyd edək ki, hələ 1990-cı illərin əvvəllərində mərhum prezident Heydər Əliyev məmurlara dəniz sahilində tikinti aparmağı qadağan etmişdi və tikilən məmur villalarının sökülməsi tapşırılmışdı. Ondan sonra da prezident İlham Əliyev dəfələrlə bu barədə məmurlara xəbərdarlıq edib. Hər iki dövlət başçısının qadağalarını əks etdirən sərəncamlar da mövcuddur. Buna baxmayaraq, məmurların dəniz fərdləri dayanmadan davam edib və etməkdədir. Burada bir haşiyə çıxaraq qeyd edək ki, dünən Milli Məclisin deputatı Erkin Qədirli müstəqil Azərbaycanın tarixində ilk dəfə olaraq 5 aylıq deputatlıq müddəti üçün öz gəlir və xərclərini açıqlayıb. Görəsən, yüksək çinli məmur olan Ceyhun Həsənov da öz gəlir və xərclərini açıqlaya bilərmi? Ən azından bu möhtəşəm qəsr hansı gəlirlə inşa edilib və hazırda saxlanma xərcləri nə qədərdir? Dənizin işğalını isə soruşmuruq. Qeyd edək ki, məlumatı PIAS saytı paylaşıb. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.